Biz hal-hazırda Bakının 39 kəndlərindən biri olan Hövsan kəndindəyik. Və Hövsan kəndini ağ bir çəyi və belə deyək, yaşlı nəslin nümayəndələrindən olan Zilxumar Məmmədovanın evində qonağıq. Zilxumar xanım, salam əleyküm. Xoş görüşdük sizi ilə, bizi qəbul elədiniz, evinizdə qonaq elədiniz. Zilxumar xanım Abşeron yarımadasının qədim nəsillərindən biri olan Səlimxanovlar nəslinin nümayəndəsidir. Və mən istərdim ki, bugünkü söhbətimizi Zilxumar xanımla Səlimxanovlar nəslinin qədim tarixindən söhbət açaq və sizin xatirənizdə Səlimxanovlar nəslinə aid nə yadınızda qalıbsa, onu bizimlə bölüşərdiniz. Və qeyd etmək istəyirəm ki, Zilxumar Məmmədova Hövsan kəndinin sonuncu bəyi olmuş Firudin bəy Səlimxanovun nəvəsidir. Və Zilxumar xanım, siz bizimlə qədim tarixdən, belə deyək, Hövsan kəndində olan qədim tarixdən, yaddaşınızda nə qalıb və babanız Firudin bəy haqqında nələr bizi ilə bölüşə bilərsiniz? Mən babam həmişə ərdə yaşayır, evlər var. Bu kəndində deyilmiş. O, yaxşı və şərait yazıdır uşağım. Xeyriyyətçilik nəmiş olur. Xeyriyyət. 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 Bir müəyyən bir şey olandı. Ram 2000-ci ilə gəlirmiş onunla. Sonra mənim yanımda qalan anam bir danışan ki, o vaxt deyir. Bilirəm, hər şey deyilmiş, onu deyilmiş. Müəyyən bir şey gəlir. Kiminsə adını keçirdi. Kəndə gələndə onu vururlar. Firudin bəyə öldürdülər. Kim tərəfindən öldürdülər? Öldürdülər. O, demirdi, nənəm... Bəy olub da, hə? Nənəm deyib ki, bilirəm kimi deyib. Yəni, Sovet hakimiyyətindən əvvəl olub da bu hadisələr. Sonra rəhmətə gedəndən sonra o adam var, o mən xalamı almaq istəyirmiş. Nənəm də verməyib. Nənəm də verməyib. Özür ki, uşaqlar dərsi gedəndə çarşabla gedirmişlər ki, tanımasınlar bunlar kimdir. İstəyirmişlər, qızı qaçırsın onlar böyle. Dörd qızı var. Gedirmişlər, heç kəs tanımamış ki, bunlar kimdə. Çarşa da öldürmüşlər. Hələ belə də açıb gedirmişlər. Ancaq o hadisə olandan sonra çarşamla gəzirmiş. Hamısı məktədə gedib əlində də çarşa da öldürmüşlər. Gələndə də çarşaflı gəlmişlər. Heç kəs bilməmiş ki, bunlar kimdirlər. Anam gibi bir etan çözdü. Anam bizde şeyler çarşıda da tutmuş o vakti. Ki, istiyormuşlar ki kaçırsınlar halamı. O vaxt qədimdə belə, yəni beylərin ailələrində belə hadisələr yəni çox olub. Şey edə bilməyiblər, qaçıra bilməyiblər. Zilxumar xanım, siz məsəl üçün Səlimxanovlar ailəsindən, nəslindən məsəl üçün kimləri yadınızda saxlamışsınız? Yəni qədim nəsildən? Qədim nəsildən xalalarım oğlu. Firudin bəyin qızları? Qızları. Dörd qızı oğlu. Sonra bir oğlu. Bir oğlu. Oğlu və müharibə gedib, qayıtmıyor. Oğlu heç kəs bilmirdi ki, rəhmətə gedib. Oğlu bir dənə qayıtıb ki, xalanın qızı bilirdi. Çünki ona qızım deyirdi, mənim dayım. Hə, o dayımız idi. Müharibə getdi qayıtmadı, 40-45 müharibəsinə. Yəni, onun övladı qaldı. Yox, övladı yox. Qalmadı. Onun evlənməmişdi. Sonra
Siz dörd bacıdan birinin qızısınız da, hə? Dörd bacıdan birinin qızısınız. Deməli dayımız qalmadı, xalalarımız. Firudun bəyin atası kim olur? Səlim xan olan nəslindən. Kərim bəy oldu da. Kərim bəy oldu. Oğlunun adını qoymuşdu. Xalamızın oğlunun adını qoymuşdu da. Yox, yox. Yox, Firudinin oğlunun adı. Firudun bəyin oğlunun adı Kərim idi. O da müharibə getdi, qayıtmadı. Qayıtmadı. Səlim xanovlar ümumiyyətlə çox qədim nesildilər. Yəni, Dövsan kəndində bir qoludur Səlim xanovların. Xalalarım, başqa kəndlərdə də... Birim Moskvada işləyirdi, həkimdi. Sonra var gedib rəhmətə. Sonra xalam Ruxsarı xanım, o da həkim idi, 5 il. Onu göndərdilər, Çexoslovakiya işlədiyi, bir illiyə göndərdilər, 5 il saxladılar onu. O da həkim idi. Xalam qızı həkimdir, hərəsinin bir qızı var, xalalarını olub, hərəsinin bir qızı var. Onlar da qızlardan birinin evladı olmayıb. Zəhrə xanımın uşaqlı nevəsi olmayıb da, sevildi, sevildi qızının adı, onun evladı olmalı. Zilxumar xanım, siz Hövsan kəndinin öz tarixindən maraqlı nə danışa bilərsiniz? Hövsan kəndinin. Yəni siz yəqin ki, bu kənddə doğulmuşsunuz, hə? Yoxsa şəhərdə doğulub, sonra köçmüşsünüz bura? Yox, kənddə yaşayırdıq artıq. Şəhərdə olmuşam anadan. Hə, şəhərdə anadan olmuşsunuz. İçər şəhərdə. Sonra sonra köçmüsünüz Hövsan kəndinə. Yox. Yəni siz balaca olanda. Mən balaca olanda gəlmişəm. Yəni gözünüzü Hövsan kəndində açmışsınız da, ağlınız kəsən vaxtda Hövsan kəndində. Hövsan kəndinin keçmişi ilə bağlı nə danışa bilərsiniz? Yəni yadda qalan nəsə hadisələrdən. Hövsan kəndi ilə maraqlı bir şeylər. Maraqlı ki, ən çətin vaxt müharibə dövrü olur. Hə, siz müharibə dövründə Hövsan kəndində yaşanırsınız. Yaşanırsınız. Gedir, müharibədən sonra olmuşam, 46-da olmuşam. Hə, hə. Ancaq, kətdən çox adam gedib, müharibəyə gəlməyib, tək biri gəlməyib. Dayım da, sonra o Nərman Nərmanov da, nənəmin dayısıdır. Nərman Nərmanov nənəvüzün dayısıdır. Hansı nənəvüzün? Yəni, ana nənəmin. Ana Firudin bəyinə qohumdur o da. Ha, da qohumdur da. Nərman Nərmanovun bacısı qızıdır. O da bacısı qızıdır, nənəm. Nənəvüz Nərman Nərmanovun bacısı qızıdır. Firudun bəyin yoldaşı. Firudun bəy, deməli Nərman Nərmanovun bacısına, bacısı qızına alır. Belə qohumdur. Özü Nərman Nərmanovlara hamısını böyüklü eləyirmiş də. Aqsaqallıq eləyirmiş. Eləyirmiş, 50 yaşında evlənib. Nərman Nərmanov. 50 yaşında. Sonra Moskvada xalam da orada işləyirdi. Nərman Nərmanov da gedib Moskvada söyləyirdi. Sonra yazıb, oğluna yazıb ki, bir məktub yazımda neyəsə yazmışdı. Mərd oğlu mənim. Sonra da rəhmətə gedib də zəhərləyiblər Nərman Nərmanov o vaxtda. O vaxtda əli Moskvada zəhərləyib bölümdü. Sonra axırda deyib ki, harada yemək yediyim, plan kəsinəndə əziz veriyorum ona. Gələndə yox, yolda özündən gedib, harada yemək yediyim, plan kəsinəndə. Bu şəxsiyyətlər olur.
Çox sağ olun xanım, maraqlı məlumatlarınıza görə. Yəni ki, Səlim xanımlar elə bir böyük qol budaqlı nəsildir ki, onlar haqqında çox danışmaq olar. Səlim xanımların ayrı-ayrı nümayəndələri, ayrı-ayrı kəndlərdə var. Yəni biz yəni gələn Səlim xanımlardan hazırladığımız verilişlərdə onlardan da söhbət açacağıq. Bizim qonağımız Səlim xanımlar nəslinin nümayəndəsi. Zilxumar Məmmədova idi. Çox sağ olun Zilxumar xanım. Maraqlı söhbətinizə görə.